Çıxdığım hər yol rəqabət meydanına çevrilir və mən buna hazıram. Rəqabəti sevirəm. Hər an, hər yerdə, istənilən rəqiblə. Atdığım hər addım məni birinciliyə aparır. Qələbə mənim olmalıdır. Daim hərəkətdəyəm. Daim öndəyəm. Daim zirvədəyəm. Çünki tək rəqibim özüməm. Bizon Enerji. Güc məndədir. Bizon Enerji'nin baş sponsorluğu ilə Duz Komedia başladı. Partnyor Belaçka Tumları. Hanımlar və cənablar, qarşılayın. Duz Komedia. Necə, necə, necə? Hələ bir dağı deyənlər, hə? Duz Komedia. Bu ya komediyadır. Ay, bu məni zibilə salacaq da bu boyat. Dedim ay, gül kimi benzinlə işləyən maşındır, eləmə. Qayıtdım ay ki, yox ay, şöşü, təzə texnologiya var, ay, semişka yağından düzəltmişik, ucuz başa gəlir. Gəl yoxlayaq. Hə, yoxladım, hə, işləmir maşın, xoddanmır. Saldım məni zibilə, boyat. Qoy yığım görüm, harada da bu. Ay, oturmuşdum da, oturduğum yerdə də. Deyən görüm, ay, bunun nömrəsi neçə idi? Ay, bu da kimdən danışır axı? Vay zibilə qal, ay az danışdın. Hadi ha, mənə şərab pihe. Qoy razıya yığım görüm, razı haradadır. Of, aya telefonu götür da razı, bəlkə ölürəm. Zivil de, zivil. Buy. Aya götür da telefonu. Aya, bu da götürmür. Qoy Məstana yığım görüm, Məstan harada qaldı. Bəh, samovarım da qaynadı de. Səhər sərvət istəyəcəm səhəmə. Həh, görək cırtıdan nə xəbər? Yanmıyıb əm. Can, can, necə gözəl körək bu cırt. Bu kəfin alım, kəfin alım.
meşədə səni elə yiyəcəm mən, darıxma. Sən mənim uşaqlığımı yeməksən, ay cırtı supu. Səhərə kimi ayıq qalmağa dəyər. Səhər görə, sən gözəl xörəksən. Can, bunun duzu var ə, gedim duzla töküm. Samovarım da hazır deyə. Nə tər içəcəm ə, sən mən? Bu niyinə bax, bu niyinə bax əsən, nə gözəldir. Gözəllik deyəsən. Pişənə yaxın yumurtasını da vuracam. Hazırsan, ay cırtı supa, hazırsan, gözdə. Bu mən niyə gətmişdim, Allah, mən ağlım çaşıb yiyəkdim. Niyə götürməsin ə mənim telefonu? Yəni, Raci, o qədər sən qurəhlədin, mənə cavab vermirsən. Hə? Ay, ay, Mişgül dayı! Mişgül dayı! Gəl köməklə, ilişmişəm, qalmışam burada! Cavab vermir, niyə? Mən səhə görə əziyyət çəkirəmə, sən mənim telefonuma cavab vermirsən, ə? Gən bir də yığmə. Can, can. Vay, birdən ölü bir yer özün yandırar, ya. Allah yuxu olaydı, Allah yuxu olaydı. Nə oldu ə buna? Nə bilim ə, bu niyə cavab verməsin ə? Bunun yumurtasını da vırım. Bəh, bəh, nə gözəl oldu. Maşlar da pişib yiyə. Bunun altı bir düzəldi. Bəh, raziyyə bir də yığma, görün nə oldu ə buna. Birdən iki belə şey olmuş dəyə, sən mənə telefonuma cavab verməmişdin. Hə, bu yiyi pişməyə gedir, dünən gecə köşü hamıya tapşırıb. Sən niyə telefonumu götürmürsən ə? Cavab verir şəhərdə. Ay Allah, yuxu olaydı. Heç də başına gəlməz dayan. Salam ala cavanda. Necəsin? Qaqaş, nə var, nə yox? Salamatçılıqdır. Məhəllədə sakitçilikdir. Qaqaş, yekə oğlan sizə. O gün nə bir də kaset söz verdin, meyxana kaseti. Nə oldu? Qıştavız necədir, yox ye? Necə deyər, ləptis kepa yox? Ləptis qala. Adım papuqayla deyirəm də. Səsə küyə düşdü, 100 də qos kimi göqəsini verdiniz. 2 dənə getdiniz, duran qilet papuqa yalmış. Ulağa deyirəm, nə oxuyur la? Kim istəyər meydan ola? Kim istəyər meydan ola? Ha, şoşi! Alo, nətər sənə məstan? Ay, bu boyatla racı haradadır, xəbərin yoxdur. Ay, bir də zəng eləyirəm, biri zanitdi, o bir sizə telefonu götürmür, qalmışam belə. Gör nə deyirəm, məstan? Sən get bir dənə benzin kolonkuya, bir dənə də kanistir götür. Oradan bir 5 litr benzin al, tez gə bizə. Yaxşı, da arxaya nə oldu günə? Ay, qoş, mən də kəlmə dəyib dövür. Ay, bildim da, sən söz verməli eləyənsən, hə? Davay, tez gözləyirəm, tez elə. Gəlirəm, atı, gəlirəm. Di, davay, sağ ol. Ay, bu da bir cürə gecdi. Mən nağaracam, hə? Tələsən vaxtımda mənim bunlar məni zibilə saldı bütün. Gec olmuşam, hə? Belə şey olmaz, hə? Səhər tezdən çıxasan, maşın xodlanmasın. Adamın qanı qaralmasın, nağarsın, hə? Mən nağarım, hə? Bir dəqiqə deyən qoy Razuya, bir də yığın, bəlkə Razu götürdü. Razu da mal lazımdır. Bıy andıra qalasan səni, Razu. Götür dana telefonu, hə? Bəlkə ölürəm. Bəlkə məni maşın vurur. Bəlkə yolun qırağında nəsə olur. Vay zibilə qal. Yaxşı, qoğaş, getdim də. O kasedi sağladı, bir də tapkinə məsul bezmişəm bu lağı qulağı asmayıdan. Dava, getdim. Bu kimdir? Allah xeyir isimdən eləsin. Bəli.
O ət müəllimdir, bəli. Nə olub? Hüzuruz düşüb. Allah rəhmət eləsin. Nə olmuş ki? Hə. Məndə kirayə palatka var, hə. Sən məzələrsən mənlə. Hə. Qoy boyata bir də yığım. Yığım dişimin dibindən çıxanı deyəcəm, ey boy. Əyə zan etdi, zan etdi. Bu nə qədər danışır, hə. Ay, o qoyun rayona zəng elindiyində mən hardan bilim, yə? Başqa yerdəyim, ey mən. Hə. Hə, ölənlər uz behişdi, ölənlər uz behişdi. Oldu. Oldu, sağ ol. E, mən meyit yana mənə zəng eləmsən sən. Mən ömrəm kim verir? Başları gedib... Hazır. Mənim xörəyim hazır. Görüm köşüm mənə nəsə deyəcək bu yeməyə görə. Mənim xörəyim hazır. Aparım bunu başqa qazana səkim. Ab, gedim köşün yana. Nə gözəl oldu. Dünən gecədən mən bu yeməyi pişirəməyəm. Nə tər qanımı qaratdı mənim bu. Şairə gəldi şul, qutardı getdi. Şairə gəldi şul, qutardı getdi. Səndə də bu meyxananı da səhər-səhər nədə səs vermişəm mayitofonu? Şoşi, bak gələ. Bu da beyzin. Halaldır. Məndə kəlmə-kəlmədir var. Gördün? Halaldır. Gör nə deyir? At şılanqı bütün yağı axıt. Mən benzini töküm. Zivilə keçmiş. Harada deyə bunlar, Hə, nə bilim, haradadır. Canlar nazlardadır. Bir də zəng çatmır, bir də telefonu qaldırmır. Bəs dünə dedilər, gələcəklər. Aya, aç yax çökülsün, gələcəklər. Canlarına dəysin gəlməkləri. Səhər-səhər güya kefə gedirik. Bütün qanım qaralıb. Qapqarıdır, bu yanı be, həyvanı. Ay, semişka yağıtda nətər olmalıdır. Sən də gedib bir litr benzin almışsan. Qaş görüm oyna. Xotta görüm, xottanır. Xotta. Xotta da nə? Hə, şu, düş, şükür. Maşın xotlandı. Düzəlir, yaxşı olsun, dağıtdım özümü. Əşi, bunlar harada qaldılar, şoşiyə? Hayət, cəhənnəmdə qaldılar. Səhərdən yığıram razıya götürmür. Yığıram boyata zanit. Gecə ilə kişinin oğlu mənim üçün təzə nəsə ixtira eləyib. Götürüb semişka yağından maşın xotdan, hərə. Səhər-səhər gül kimi nastırayım zibil elədi. Qoy gəlsin, ağzımdan çıxanı deyəcəm ona. Aşıracaq mı? Oy, ağzından çıxanı ne dedin, hə? Gəldim, de görüm, nə deyəsən, hə? Canına azar deyəcəm. Semişka yağından maşın işləyər, boyat. Oy, nətər yanı işləyər işləyər, mən məhlul izad eləmcəm. Bizim qonşun maşın nətər işləyir, əbəs. Nətər işləyir, hə? Hə, neçə yaşın var? Mənim 39, nə olub ki? Sənin 39 qram ağlın varsa, kül olsun bunun başına. Hadi, mənim başıma nizgin olur. Otmuluq, sən mənim ağzımın uşaqdır sənə. Ay, mən səndən zarafat edim, semişka yağın başına tökürlər, hə? Məzələnirsən sən mənlə. Ay, zarafat elədim, de, nə var, hə? Evdə nə qədər semişka yağı tökmüşəm maşına ki, sabah gedirik meşiyə kef çəkməyə. Yoxsa haldasan səhərdə? Bildim, de, bildim ki, mən kefdən gəlirəm, hə? Gör, kef çəkmişəm səhərə kimi. Yemək pişirmişəm, hə, sən mən? 4 kişi yemək pişirmişəm, xəbərim var. Nə yemək, hə? Zırtı, zırtı spiyim su. Zırtı nədir, hə? Zırtı nədir, hə? Siz onu tadın bilərsiniz, hə, heç. Ay kişi, meşiyə kavab pişirməyə gedirik. Zırtı supu nədir, hə? Ay, lobiya yumurta qatmışam bir-birinə. Bir ləzzətli yemək çıxıb, hə? İndiyə kimi görmüsən, kimsə meşiyə özündən su paparsın. Mən aparam da, nə var, hə? Özün bilərsən, səhərdən yığıram, razıya telefonu qaldırmır. Ay, şöşü, hə? Sözün açıq, mən də yığıram, götürmür telefonu. Gicbəsər şeydir, birdən özünüz adı yandırar, salar biri zivilə. Gəl oturun maşına, gedək razı gilə, görək buharda qaldı. Onu da götürək, gedək meşiyə, kefimizi çəkək, dana. Şöşü, mən də yığıram, hə? O supu tökərsən pişiklərə zara. Narahat olma, özüm yiyəcəm, hə? Ağzınızın tadını bilmirsən. Sən ömür boyu pişik yeməyi yemisən, da danışırsan, hə? Xot verirəm magnetofon partlayır, mahnı ləzzətlidir salon partlayır. Xot verirəm magnetofon partlayır, mahnı ləzzətlidir salon partlayır. Xot verirəm magnetofon partlayır, mahnı ləzzətlidir salon partlayır. Antikomadi Avaram o demadı, avaram o aynı gidip acı eydu adı dano dey. Çitliyən daralcıda, sən də muğamat yerində, hey. Məsələn, nə oldu, gəldin həkimlə? Hə, gəldin. Məsələn, nə oldu, həkimə getdin, nədir? Orada heç nə xəstəlik tapıblar mənlə. Bir dögül, iki dögül, üç dənə xəstəlik tapıblar. Bir yox. Necə, üç dənə? Üç dənə. Nə dedi ki? Orada heç nə. Birinci dedi ki, sənin qoyun uzanır öz-özünə. İldə bir iki santim uzanır. İkincisi də deyir ki, sənin başından deyib pul tökülür də. Dəhşət imkanlısan, pul gəlir sənin üçün. Varlanırsan. Bilmirəm necə yığıb yığışdırsan bu pulun qabağını. Bəs üçüncüsü nədir? Üçüncüsü qaqaş halsızam da. Necə? Enerjim yoxdur hələ bir. Enerji yox. Məstan, sənin üçüncü xəstəliyin mənim boynuma. Doğrudan düşsə? Ya. Bax, biz on. İç. Uzatdıcaq üçün doğrudan düşsə?
baba, bu nədir qaqaş? Baş sponsor Bizon Enerji. Güc bizdədir, enerji bizdədir, güc bizdədir. Bu gözəl havada simişka lap əla dadır ya. Qoymuram da mən bu simişkanın dadından da. Allah bilsin, bütün deyil. Bəli, bəli, boyatdır. Nə dostu mənə? Ver görmə onu, hə? Vay, sən orada nə qaysan, hə? Milyonsa verişi. Sənin savadın var, hə, ora çıxmışsan, hə? Bir dəqiqəm var. Dedik, sualı da görmə. Hə, üstü qara, içi ax. Variantları da görüm. Variant verməyiblər əzə. Hə, Belıçka. Dinən cavab Belıçka. Hə. Vaq qutardı. Bu nə oldu? Nə oldu? Niyə az boy versənə? Utdun? Milyon utdun? Vay, elə də bu Belıçka milyonların sevimlisidir. Təbrik edirəm. Mənə görün baxım eləyərsən, yaxşı. Öpürəm, öpürəm, sağ ol. Buna bax, ye. Getdi milyonçu oldu. Partnyor Belıçka tumları. Bizon Enerji'nin baş sponsorluğu ile Duz Komedya devam eder. Ay, ay Mişkul dayı, Mişkul dayı. Gel köpeğiyle ilişmişim, kalmışım burada. Mişkul dayı. Şipo. Şoşu, getirebilirim telefonum. Şoşu ilişim kalmışım. Yok ediyen vaxtı mıydı? Mənə lazım idi bu. Boyat götürə bilmirəm. Dişim kalmışam burada. Dişim kalmışam burada. Vay, vay. Vay, Razu. Ne olur be? Vay, pin koda salıb var ya səni. Mən də deyirəm, bu niyə telefonu götürəmir? Tez eləməzsən, as. Ada sənin yox əliyən vaxtın deyil, dur ayağa. Yazıq dolaşıb ya. Ha, gələ, gələ. Soğrəş gələmə. Dur. Sudur be, müşür ayağımdan niyə? Razu, sənə min dəfə demişəm, ay, eləyə bilmədiyin şeyləri eləmə də, ay. Sənin yox əliyən vaxtındır, Razu. Yəni, sudurqa tutmuş da məni də. Vay, adam kimi idmanlardan elə də, sən lazımdır, əli belə qaldırasan. Ay, Razu. Mən də deyirəm, bu Razu telefonu götürmür, yenə özünüz adı yandırıb. Qalacaq belə, gül kimi fikirləşmişik, gedək meşədə təbiətin qoynunda piknik eləyək də, Razu. Hə, gedək, gedək, mən hər səhər idmanı inirəm, bu dəfə sudurqa tutdu məni, ilişib qaldım orada. Səhər tezdəndən boyat bu yandan qanımı qaratmışdı, sən də bu yandan. Ayə, biz də gedək bir meşədə adam kimi dincələkdən, ha? Gedək sənə bir Azərbaycanın təbiətini göstərəkdən, ha? Gəlmirsən səhər-səhər, yoga, moga, gir-gir şeylər. Hara gedirik, hara gedirik? Sən get əyin başını giyin, yenə gölüzəksən, get yitələrdə. Ay, Razu, ay, Razu, sənə bir sənə pişirmişəm, cırtı supu. Cırtı, cırtı nədir? Ayə, bəsdi də boyat, sən yenə cırtı supunu hara soxursan, meşəyə kavaf çəkməyə gedirik. Bezdir, nə var ya, nə var ya, nə olur be? Yemirsən sən kimə də, bir sənə gözəl yeməkdə, yiyib öləyirsən, ey dadından, gəl gedək. Deyirəm, gedib kavaf yiyəcək cırtı supu. Yox, gedə, yox, yox, gəl, otur maşına getdik. Gəl, nə? Gəl, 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 gəl. Məni gözləyin, ha? Hə, tez elə. Bəs sağ deyəndə ki, Azərbaycan təbiəti ayrı şeydir, maynanmısan, tut. Məstan, gör nə deyirəm. Aycan. Sən get çırpıdan, odundan, harada ağaç gördün, yıx qoltuğuva, gəl, düşürük aşağıdakı dərini. Mən dərmi. Onda getdim. Razı getdik. Boyat, rumkaları götürdün. Gördün, təbiət. Hə, şoş, nə gözəl yerdir. Bizdə Hindistanda da belə yerlər var, ey. Doğrudan? Var, hər yerdə var. Şuşu, sən mən niyə icazə vermədən cırtı çıxın gətirin burdan gəl, hə? Aya, boyat, cəhamat meşəyə gəlir, kavaf çəksin, kartoşka turlasın o da. Cırtı supu nədə, hə? Cırtı, yox bir. Düzdür, də, itibatsıq aləmi.
Elə bura yaxşıdır. Ha, yaxşıdır bura. Salam Məlik. Salam Məlik. Ayə, boya. Ayə, gör nə qəşək qızdır bu. Mən ömrüm boyu arzulamışam ki, anamın belə gəlin olsun. Anası niyə demirsən? Necə gözəldir. Vay şöşü, sən onun gözündən elə bir mənə tərəfə işıq saçır, iskura verir. Deyəsən sevirəyəm, buna baxın ya. Ay, ay, durun, durun, ay, qızım, ay. Gör, nə qəşək sevmiş qız. Anasının oturuşuna baxın ya. Eştirsən. Şöşü, gəlin də, çıfra hazırdır da, gəlin də. Gəlir istəyir. Şöşü, hə? Məhsistanın məhsisi həmşə yanındadır. Hoppa! Gəlin, getdi, gə. Oturun. Çox sağ olun. Sizə ondan siz bura. Sardım köləri. Nuş olsun. Həmişə meşədə istirahat. Sağ ol, sağ ol, sağ ol. O da bu da zaqqat oldu, ay. Mən deyirəm ki, şaşır, bəlkə bir dənə burada hindi müqamı oxuyum. Özlə, bandumini hindi müqamı. Elə qəşəng olur. Bəh, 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 bəh. Roger, çoxdandır qanım qaralmış. Partla deyə bilərəm, sən sən o yerə. Çoxdandır qanım qaralmış. O qlandalar o işlər o müqamı patlat gəlsin. Meşəyə ki gəldin, müqama qulaq asmadın. Elə bir ki, meşəyə odun. Düz deyirsən, düz deyirsən, düz deyirsən. Yaxşı, mən bir dənə oxuyum şimdi, bax. Adudi mati ki patu mati Maduni pati gamatuni paduni Shimada adi adi gubati himadi Beh, beh, aya Adi mati ya Pati ki patu ki ku pati ki Pika tu ni nadi Mati mo pshli o Hadi yata değil mi sen? Hani bir maskiniz periboy dedi. Bütün nasıl elimizi harap edin mi? Ondan sonra bir tane lezzetli meyhanı diyeyim kaşayı yüreğimiz açılsın da. He. Yok. Bir tane sevgi hakkında meyhana denen hamı kulak atsın. Sevgi hakkında. Sağ gelin, sağ gelin. Sevgi olsun, sevgi. Bir tane burayı, bir tane burayı ki bana tür tabi gelsin. Ben de bana diyebilirim. Bir görüm, görüm sen ne diyorsun? Çok sağ ol. Yaxşı, dostlar, bir də məsus çıxma çalın, məsus təb gəlsünə. Davay, bir də nə sevgi haqqında meyxana partlat, getdik. Gör, nə gözəl məclis qurub durmuşuq, dostaşnalarla yan-yana oturmuşuq. Aaa, kebab közdə araqdan da vurmuşuq, ürək könül damarda qan istəyir, yaşlı qoca ular yaşamaq istəyir, hə? Bu nədir? Meyxana dur da. Ay, bunun harası sevgi haqqında meyxana oldu? Cəhamatın yanında məni bir avul elədin. Cəhamatın yanında. Danlı çıxardı. Bax, bax, gör qaqan indi nə qayıracaq. Bax, gör sevgi haqqında sözlər nə tər deyilir. Di. Deyəcəm, gözdə deyəcəm. Di, qasur. Hara getdin? Çox üzr istəyirəm. Xoş gördük. Həmişə meşədə dincələsiz. Həmişə belə gözəl təbiətin qoynunda. Ana, bala, xala, qızı, xala, hamınız oturasınız, gözəl, xoş əhval ruhiyə keçirəsiniz. Belə baxıram, çox gözəl xanımlarsınız, qızınız da maşallah dünya gözəlidir. İcazə versəydiniz, mən bu sağlığı bu gözəl qız üçün bir cümbuldadardım. Deyir, uzaqdan vuruldum gözəl bu qıza, çababı qoymamış meşədə közə, gələndə bu qızla mən üz-üzə, əllərim titrədi, ürəyim əsdi. Deyir, əllər uz əsməsin gözəl yanında. Sizə lüboy yemək pişirərəm mən də fırında. Sevgi, məhəbbət axır qanımda. Az yoxdur, sənin də canında.
Boyat, bu nə sağlıq dərdi? Necə dedim mən? Patlatdı nəsən. İçirik bunu xanımların sağlığına. İçək, içək. Ay, nə gözəl. Siz şairsiniz. Adınız necə oldu? Şairəm. Adım Boyat, soyadım Babaqlı. Mənimki də Nargilə. Nargilə? Köşü, Nargilə. Necə gözəl yatır dilə. Sən yola salım son mənzilə. Ay, bunun arası maraqlıdır. Gözəl xanım. Sizin, siz sağ olun. Ay, Məslan, bunlarla bizim o ip çunalarındakı kim bir-birlərində vurulublar, he? Bunlar bak. Şaşı kızın ağzına elə girib ki, elə bil ki, ana fil, bala filə su verir. Vay, vay, vay. Sən hələ boyata bak, sən hələ boyata bak. Hələ bir fil diz söküb belinə adam çağartır. Məslan. Mən istəyirəm. Düşüm çaya, biraz ayaqlarımı suya qoyum ora. Gelirsən mənlə. Oda, sənin ağlın Hindistanı qədməsin. Qədərsən miningit sad olarsa orada çıxıb gələrsən üstümə. Necə? Miningit? Hə, da miningit də. O nədir? Get ayaqlarını qoy suya, görəcəksən nədir. Getdim hemen. Gəl. Gəl sən, gəl. Gədə, mən vururam özüm ki, burada gəl. Düşməsin ha. Siz heç bana söyləmediniz sizin isminiz nə, güzəl xanım. Mənim adımı soruşursa, mənim adım Aşıqdır. Aşk. Can, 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 ada bax, aşk. Aşık, ortada şı herifi. Çox memnun oldum, benim adım Şüşü. Siz niyə türk dili danışırsınız? Bilirsiniz mi xanım, benim bədənim, sevgi hissi oyandığı zaman benim bütün bədənimin uykuları türk menüsüne keçir. Deyirəm, Allah bizi nasıl konuşturdu bu meşənin təbiətin ortasında sanki bir ay parçası gibi saçıp geldiniz oturdunuz benim önümdə. Sən o qara qaşların, qara gözlərin, burnun, dodaqların, qulaqların, çənən, yanağın, alnın, ay can, ay can. Siz necə də gözəlsiniz. Aşk. Adı necə adamın ürəyinə yağ kimi yaxılır. Harada oxuyursunuz? Mən Moskvada. Elə Allah Taala səni və beni elə elədi ki, biz gələk bu meşədə qovuşaq. Bir əlini bana uzat. Benim sənə musiqi hədiyəm olacaq. Bəlkə bir durak oynayaq. Hadi eyvallah. Dur. Hop. Mənə dərmandı bu qız, divanə idi, məni çoxdandı bu qız. Candı bu qız, mənə dərmandı bu qız, divanə idi, məni çoxdandı bu qız. Gəzir məndən aranı, ürəyim olub yaranı. Gəzir məndən aranı, ürəyim olub yaranı. Özü də bilir sevirəm, ondan ötürü görürəm. Baxıb gülür üzümə, hazinəyir bilirəm. Özü də bilir sevirəm, ondan ötürü yönürəm. Baxıb gülür üzümə, hazinəyir bilirəm. Nacilə xanım, soruşmaq ayıb olmasın. Bu uşaq sizin öz uşağınızdır, yoxsa qonşunun uşağını gətmirsiniz dincəlməyə? Nə özümkidir, nə də ki qapı qonşunundur. Bacımın qızıdır. Qonaq gəlib, Moskvada yaşayırlar. Mən də gətirdim gəzintiyi özümlə. Allah saxlasın, Allah saxlasın, Allah səhərə saxlasın. Çox sağ olun, siz də. Siz də gözəlsiniz. Çemçikə götürün. Sağ olun, Nacilə xanım. Mənim səs tellərimə ziyan eləyir o. Şeir zat yazanda mani olur da. Nə əcəb, bəs elə qismətdən bir yerə düşdü, deyə biz fikir verdik. Hər şey qismətləndir. Ay Allah, yuxoleydi, ay Allah. Nətər yan bayan oturmuşam, ə? Deyirəm, bəlkə duraq bir gəlsək meşəyə. Olar. Olar. Doğrudan deyirsən ha? Ay Allah, yuxoleydi, nə deyirəm? Məşahə, əto, nəhi, daradik, dumba. Məşahə, əto, nəhi, mərarəni, nəhi. Necə də bizim Hindistanın qan çayını oxşayır. Lab qan çayı kimi bulanlıqdır. Nə qəşək, bay, bay. Yadıma necə ratxa düşdü. O vaxtlar uşaq vaxtı, ratxa ilə o qədər çayda çimirdi. Bir də görsən, Hindistanın bu başından vırırdıq, gedib çıxırdıq, o biri Singapur tərəfdən çıxırdıq. Hayf deyirdi uşaq qindarı. Alo, Bombay. Bəli, bəli. Necə? Hindistanın aeroportu yanı. Ay, Drahmandra dayı, sənə demişəm ki, qohum əqrəbədən kim yazsa, onda zəng vurdu. Hindistanın aeroportu yanı, mənə niyə zəng vurmusan? Necə? Əşi, o cəhənnəmdə elə yanacaq ki, çırtapırt da. Drahmandra dayı, yaxşı da. Yadıma gəlir. Bizim uşaqlıqda bir mahnımız var idi. Dosti, dosti, mərə, özümdəki maran.
Yadıma gəlir. Bəxmandır dayı, indi. İndi bir də çayın qırağındayam. Lah, bizim qanqın çayına oxşayır. Bəli, qanq çayı kimi bulanlıqdır. Bəli, öpürəm səni. Mikro qişdir, mikro qişdir, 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 bəli. Miko. Demişəm ki, qohum əqrəbə yanında zəhmir də. Ay, Rəxmandır dayı. Hadi qama he, şahane ho he, aniko, nilahida. Ne, necə bizim qanqın sularına oxşayır, qanq çayına oxşayır. Bəh, bəh, bulanlıqdır, qanq kimi bulanlıqdır. Şairlere sen vergin el imkan bu gece Her hosteli darlarını el yere meyran bu gece Ayaz ağla gezecek meclisi meydan bu gece Alo Ha Koloğlu Her ata her im İslam meselidir Gedirəm otonuz gedimlə toylağa gedirəm də mən şimdi də Xaloğlu, məndə asnovluğu meyxanıdır da, bəli də. İndi burada baxırıb ev yesin istəyinə də, ev rəqin istəyi başqa şeylər təşkil edirik, problem deyil. Necə ev rəqin istəyi Xaloğlu, harada ev rəqin istəyi görüşək, bəhləşək, danışək. Yaxçı atı, yaxçı, yaxçı, gəlim atı, oldu, oldu, dava. Ada bu da dağı da açılır ha. Yıxmışam meyxanının bağını yedirik. Oğlu kimdir? Ha! Namaskar, namaskar, namaskar. Uşaqlar, mən bayaqları dostlarımla yeyib içirdim. Bir də gözümü açdım, gördüm ki, mən Qaq çayının sahilindəyəm. Üzr istəyirəm. Yağın araq geydirmə olub, ona görə gəlib çıxmışam bura. Şey, mən onları necə tapa bilərəm? Bura sadəcə Bombeyin küçələri zaddır bəyə, mən sənə adres verim. Telefonunuz da yoxdur bəyəm, sizə götürün zəng vurun da. Yo, telefon yoxdur. Yağın o qədər içmişəm ki, yadımdan çıxıb. Onlar bir də telefonu verəsən, mən zəng vururam onlara. Ay, sağ ol, çox sağ ol. Bir dəqiqə kod aç. Çox, çox sağ ol. Zəng çatmır. Zəng çatmır. Biz tələsir, yəyə ver, biz gedək. Ha, buyur, çox sağ ol. Bağışla. Sağ ol. Mikaş, Mikaş. Mikaş. Məqarı qıyır, məqarı qıyır. Deməli, aşkım, 6 sot torpaq götürürük. 6 sot torpağın 4 sotunda 8 odalı ev tikiyorum. 4 oda üstdə, 4 otaq aşağıda. Həftənin hər günündə bir otaqda dincəlirik. Həftə 7 gündən ibarət olur, şoşucuğum. Sən necə gözəl hesablayırsın. Həftənin bir günü də istirahət də. Gəlsin görək, nəyir? Aşağı. Ay, salam əleyküm qardaşlar. Bağışlayın da bir damcı. Gözlətdim. Sizinlə danışım da telefonda da. Hətta dedim telefon söhbəti də orada gəlim hələ üz-üzə danışaq söhbəti. Bir də siz mənə əsas gün toy nəsə sizdür mən məqsəd edirəm. Dekabrın 20-sinə. Dekabrın 20-si. Tak 18, 19 da nəsə 20-si boş amma. Əla. Allah xoşbəxt eləsin. Böyük toydur, kiçik toydur? Böyük toydur. Əla ata. Bax bir sözlə belə deyim də ata uzatmayacam. Mən apardığım toylar xoloğlu, hələ belə toylar olmayıb. Mən qaqaş toy aparanda bütün cəmaət durur ayağa. Biri oynayır, biri qaçır, biri gülür. Başa düşdünüz ha? Bax siz mənə deyin görüm ki ya, siz necə meyxana istəyirsiniz? Qədimi yanı yoxsa təzə? Fərqi nədir ki onların? Bax ata fərqini deyim də sizə də. Ses effekti ucu orada rol oynayacaq. Ses oynayacaq ha. Təzələrdə biz qoyuruq disklə. Ancaq köhnə kasetdə ata. Ha, deyən görüm ha, sən disklə, kasetlə, magnetofonla aparsan. Ha, da ata da. Bura gitsən sən. Nəsənə? O dənisən ki, bir sən adam bilib bura çağırmışam. Kəsət. Bizim toyumuzu maytofanla yola versən. Qalaşma hamısı. Ha, yerlərə, sən nə məsələsən? Gəlmə ola. Yerə, işinə başla.
Ola qoş, mən bunu işləyirəm də. Yenə daşa kollanıb sürür. Ola bula, mən tanımır ə deyəsən ə. Nargilə xanım, doğrudan da göz alsınız. Sizi görəndə mən ürəyim nə tələsir, ya. Bir dənə əli qoysun əmə, əli üstünə əmə qoy. Ay, hiss eləyirsən onun döyüntüləri. Yavaş yavaş. Yanmasa yaxşıdır, ay Allah, yuxu olayım, nə qədər bu. Toxundu mu yaxşı hissə? Nargilə xanım, mənim canım, ciyərim. Nargilə, narın giləsi kimi gözəlsiniz. Uf, gülə işə narı. Eşdirsən, yaxına gəlsən qulağına sözcəyim. Seni. Ay sen de kar sana! Bunlar ne verir he bize? Ha ne bunlar? Ben ne bileyim, ben içtim de ondan de! Vay! Mestan! Kaç ey kaç Mestan, kaç canım bu kurtar giden! Bunlar bilse ki ben arağın yerine çaşıp bunlara antifriz vermişim! Bunlar beni öldürürüz hele kaç canım bu kurtar! Rəqabət meydanına çevrilir və mən buna hazıram. Rəqabəti sevirəm. Hər an, hər yerdə, istənilən rəqiblə. Attığım hər addım məni birinciliyə aparır. Qələbə mənim olmalıdır. Daim hərəkətdəyəm, daim öndəyəm, daim zirvədəyəm. Çünki tək rəqibim özüməm, Bizon Enerji, güc məndədir.